İndi Peyğəmbər Mərazdan gəlir, səhabələr Peyğəmbərdən soruşurlar. Məraca gedib Nəbi Əkrəm ricət elədi yerə. Müsəlləm atrafı alıb xəlası ümmət arz etdilər sürur sərmət tarif edə ərşidə nə gördün ey sədr dişini Arş-ı Azam Peygamber Mevlas'ta ne görmüşsen neler vardı oralar neceydi Işık suretinden de yüksek suretle gezmişsen dünyanı görmediğimiz yerler tarif ele Arş-ı Azam'a gördüm Şimdi Arş-ı Azam Hazret dedi tam mehalle mahsus. Ahsen desin eğer buna diyeceksen. Hazret dedi tam mehalle mahsus. Gittim ben Cebrail bahan Cibril dayandı. Ben ki gittim her yanda fakat Ali'ni gördüm.